Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Sosial şəbəkədə şəhid Xudayar Yusifzadə ilə bağlı paylaşım edən Fuad Rəsulzadədən xəbər var. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov Fuad Rəsulzadəni döyənlərlə bağlı mətbuata açıqlama verib. Ehsan Zahidov bildirib ki, həmin video görüntü sosial şəbəkədə yayılandan dərhal sonra Daxili İşlər Nazirliyi tərəfindən müvafiq araşdırma aparılıb və cinayət işi başlanılıb. Fakta görə, Cinayət Məcəlləsinin 221-ci maddəsi ilə hadisənin baş verdiyi ərazi üzrə Binəqədi rayon polis idarəsində cinayət işi açılıb. Həyata keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində hadisəni törədən şəxslər müəyyən olunub. Onlar şəhid Xudayar Yusifzadənin qardaşı, dayısı və xalası oğludur. Həmin şəxslər istintağa cəlb edilərək izahatları alınıb. Hazırda cinayət işi üzrə istintaq tədbirləri davam etdirilir. Prezident İlham Əliyev yeni külək elektrik stansiyasının tikilməsi barədə sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycan Respublikasının hökuməti adından Azərbaycan Respublikasının Energetika Naziri tərəfindən 2020-ci il dekabrın 29-unda imzalanmış Azərbaycan Respublikası hökuməti və Acva Power Azərbaycan Renewable Energy Məhdud Məsuliyyəti Cəmiyyəti arasında Azərbaycan Respublikasında ərazi 1 və xızı 3 külək enerji layihəsi haqda investisiya müqaviləsi təsdiq edilib. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Nazirlər Kabineti bu sərəncamın birinci hissəsində göstərilən müqavilənin həyata keçirilməsi üçün zəruri tədbirlər görməlidir. May ayının 3-dən etibarən Azərbaycanda AstraZeneca peyvəndinin tətbiqinə başlanılacaq. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi məlumat yayıb. Məlumatda deyilir ki, mayın 3-dən etibarən ilkin olaraq 60 yaş və daha yuxarı şəxslər COVID-19 xəstəliyinə qarşı peyvəndlənmə zamanı İngiltərənin Oxford Universitetinin istehsalı olan Vaxzervia vaksinindən istifadə edəcəklər. Vaxzervia peyvəndinin istifadəsi Bakı şəhərində Lənkəran Şəkidə, Gəncədə, Mingəçevirdə, Abşeron və Sumqayıtda tətbiq olunacaq. COVAX platforması çərçivəsində ölkəmizə gətirilən 84 min doza Vaxzervia peyvəndi insanlar arasında seçim imkanlarını artırır və vətəndaşların müxtəlif peyvəndlərə əl çatanlığını təmin edir. Bugün aprelin 30-unda Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının ilk iclası keçirilib. İclasda təşkilati məsələlərə baxılıb. Deputat Azay Quliyev Agentliyin Müşahidə Şurasının sədri seçilib. Onun müavini isə Vüsal Quliyev seçilib. 2 il əvvəl yaradılmış Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması İctimai Birliyi özünü buraxıb. Bu barədə birliyin sədri deputat Tural Gəncəliyev məlumat verib. O bildirib ki, İctimai Birlik artıq Qarabağa dönüş adı ilə fəaliyyətini davam etdirəcək. Bununla bağlı İctimaiyyətə müraciət ünvalanıb. Müraciətdə deyilir. İctimai Birlik Ermənistanın işğalçı siyasətinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində aktiv fəaliyyət aparır. Bu illər ərzində icma üzvləri ölkə daxilində və kənarda keçirilən çox sayılı görüşlərdə, səfərlərdə, təşkil olunan konferanslarda həmişə Ermənistanın işğalı nəticəsində Azərbaycanlı məcburi köçkünlərin pozulmuş fundamental insan hüquqlarının bərp olmasına diqqət çəkib. Azərbaycanın qələbəsi, işğal altındakı torpaqların azad edilməsi ilə başa çatan müharibədən sonra Qarabağ yeni tarixi mərhələyə qədəm qoyub. Artıq Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi və onun status anlayışı yoxdur. Çoxmillətli və multikultural ölkəmizdə yaşayan bütün milli azlıqlar kimi ermənilər də Azərbaycanda fərdi vətəndaşlar olaraq sərbəst şəkildə yaşayacaqlar. Vətən müharibəsindən sonra yaranmış yeni reallıqda Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması və Dağlıq Qarabağ bölgəsinin erməni icması anlayışları öz aktuallığını və ictimai əhəmiyyətini itirib. Bütün bunları nəzərə alaraq Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyi 30 aprel 2021-ci il tarixdə iclas keçirərək təşkilatın buraxılmasına qərar verib.
Cəmil Həsənlinin qızının intim videolarını yayan şəxsdən xəbər var. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov videoları yayan şəxsin tapıldığını, hazırda istintaq getdiyinə görə ətraflı məlumat verə bilmədiyini deyib. Fakta görə Cinayət Məcəlləsinin pornoqrafik materialları və ya əşyaları qanunsuz yayma maddəsi ilə cinayət işi başlanılıb. Xatırladaq ki, Milli Şuranın sədri Cəmil Həsənlinin qızı Günel Həsənli özünün Mahir Allahverdiyev kimi təqdim edən şəxsin onu aldadaraq hisslərindən istifadə edərək video çəkdiyini bildirib. Bugün aprelin 30-da Bakıda Litvanın Xarici İşlər Naziri Gabrielius Landsberg ilə görüşün yekunlarına dair briefing keçirilib. Briefingdə Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan ərazi bütövlüyü və suverenlik prinsipi əsasında Ermənistanla münasibətləri normallaşdırmağa hazırdır deyə fikir səsləndirib. Nazir Azərbaycan tərəfinin 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın bütün bəndlərinə riayət etdiyi halda Ermənistanın mina sahələrinin xəritəsini Azərbaycana vermək istəməməkdə ittiham etdi. Növbəsində Litvanın Xarici İşlər Naziri Bakını və Yerevanı regionun təhlükəsizliyinin artırılması və sülhün möhkəmləndirilməsi üçün qalan məsələləri həll etməyə çağırdı. Tacikistan və Qırğızstan sərhədində vəziyyət gərgin olaraq qalmaqda davam edir. RIA Novosti-nin verdiyi məlumata görə baş vermiş münaqişə nəticəsində ölənlərin sayı 20-yə çatıb, ümumilikdə isə hər iki tərəfdən 150 nəfər xəsarət alıb. Hadisənin baş vermə səbəbi isə ərazidə yerləşən Göydaşda su anbarıdır. Qırğızstan tərəfi deyir ki, insident həmin su hövzəsi ərazisinin Tacikistan tərəfindən atəşə tutulması nəticəsində başlayıb. Tacikistanın sərhəd nəzarətçiləri ərazidəki elektrik dirəyinə müşahidə məqsədi ilə 2 ədəd kamera yerləşdirmək istəyib. Qırğız nəzarətçilər isə buranın onların torpaqları olduğunu deyərək icazə verməyiblər. Nəticədə sərhəddəki iki kəndin sakinləri arasında münaqişə baş verib. Sözü gedən bölgədə daha əvvəl də çox sayılı münaqişə qeydə alınıb. Qırğızstan və Tacikistan arasındakı 970 kilometrlik sərhədin yarısından çoxu hələ də problemli ərazi olaraq qalmaqda davam edir. ABŞ Rusiya vətəndaşlarına viza verilməsini dayandırdı. Bu barədə ABŞ-ın Moskvadakı səfirliyi məlumat yayıb. Məlumatda deyilir ki, may ayının 12-sindən etibarən ABŞ-ın Moskvadakı səfirliyi təklif etdiyi konsulluq xidmətlərinin sayını azaldacaq. Bu xidmətlərə yalnız ABŞ vətəndaşları həyat və ölümlə əlaqəli çox məhdud immiqrasiya vizaları daxil ediləcək. Vəziyyət Rusiya hökumətinin Amerika diplomatik nümayəndəliyinin xarici vətəndaşları işə götürməsini qadağan etmək niyyətini bildirməsi ilə əlaqədardır. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, gün ərzində arabir yağış yağacaq. Yarımadanın bəzi yerlərində yağış intensivləşəcək, şimşək çaxacağı gözlənir. Səhər saatlarında hava dumanlı olacaq, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-14, gündüz 18-21, Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə isti olacaq. Atmosferdə isə 764 mm civə sütunundan 761 mm civə sütununa dək enəcək. Nisbi rütubət 75-78% təşkil edəcək. Azərbaycanın rayonlarında da şimşək çaxacaq, arabir yağış yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Dolu düşəcək, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 20-25 dərəcə. Dağlarda gecə 5-10, gündüz 10-15 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.